Rusiya sülhməramları Qarabağda döyüşməyəcək, Rus tankları Bakıya getməyəcək. Publika az News Amazonadan xəbər verir ki, bunu erməni politolog Aleksandr İskəndəryan deyib. İskəndəryan qeyd edib ki, nəzəri olaraq Rusiya çox şey edə bilər, böyük dövlətdir. Ukrayna müharibəsinə baxmayaraq, Azərbaycana təsir etmək üçün onun kifayət qədər çəkisi var. Amma praktikada Qarabağda sülhməramların döyüşəcəyini düşünmək ciddiyyətdən kənardır. Stat. Hazırda 2000-ə yaxın yüngül texnikası olan sülhməramlar Xankəndidədir və onlar bütün növ silahlarla təchiz edilmiş təqribən 50 min nəfərdən ibarət Azərbaycan ordusu tərəfindən mühasirəyə alınıblar. Baxmayaraq ki, sülhməramlar hərbi qüvvə deyil, bayraqdır. Eyni zamanda Rusiya Azərbaycanla həmsərhəddir. Rusiya nəzəri olaraq şimaldan Azərbaycana hücum edə bilərmi? Rus tanklarının kolonnaları Dənbətdən girib Bakıya gedəcəkmi? Rusiya hərbi donanması Abşeron sahillərinə yaxınlaşacaqmı? Belə bir şeyin olmayacağı tamamilə aydındır. Buna uyğun olaraq Rusiyanın göstərdiyi və ya etmədiyi təzyiq siyasi xarakter daşıyır. Bütün bunları mükəmməl anlayan Əliyev heç kimə fikir vermir və işini davam etdirir. Ekspert vurğulayıb. Onun sözlərinə görə 9 noyabr 2020-ci il bəyanatına əsas verən reallıq Ukrayna müharibəsi başlayandan sonra kəskin şəkildə dəyişib. Stat. İndi biz tamamilə fərqli siyasi reallıqda yaşayırıq. ATƏT-in Minsk qrupu yoxdur. Dağlıq Qarabağın statusu ilə bağlı beynəlxalq birlik tərəfindən müzakirələr aparılmır. İndi vəziyyət əvvəlkindən çox fərqlidir. Məsələn, Türkiyə indi Rusiya üçün çox önəmlidir. Türkiyənin Rusiya üçün dəyəri son illərdə kəskin şəkildə artıb. Biz isə Azərbaycan deyəndə Türkiyəni nəzərdə tuturuq. Bu əlaqə indi Cənubi Qafqaza aid olan məsələ ilə bağlı praktiki olaraq möhkəmdir və Rusiya bunu nəzərə almağa məcburdur. İskəndəryan qeyd edib. Erməni politoloq əlavə edib ki, Türkiyə bütün problemlərə baxmayaraq Avropa üçün də bir dəyərdir. O, Suriya, İran, İraq və keçmiş Sovet məkanı ilə həmsərhəd olan yeganə NATO üzvüdür. Bundan əlavə o, NATO-nun ikinci ordusudur. Bəli, Azərbaycan da qərb üçün önəmlidir. O hesab edir ki, Ermənistanın Qarabağ ətrafındakı problemlərin həllinə müdaxiləsi azalıb. Stat. Rəsmi İrəvanın başqa hansı alətləri var? O bu vəziyyətdə nə edə bilər? Bakını bombalamaq, bundan sonra nə olacaq? Bu istək təkcə İrəvana aiddir, yoxsa məsələn Bakıya da? Dünya ictimaiyyəti buna necə reaksiya verəcək? Təhlükəsizlik sahəsindən tutmuş siyasi sferaya qədər fəaliyyət göstərməyə çalışmaq üçün yaxşı ekspert bazası ilə bütün siyasi qüvvələrin birləşməsi ilə ardıcıl siyasət qurmaq gözəl olardı. Amma indi Ermənistanda mövcud daxili siyasi vəziyyəti nəzərə alsaq, buna nail olmaq çətindir. İskəndəryan fikirlərini yekunlaşdırıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.